Natamamlıq kompleksi iki mərhələdə müalicə olunur. Birinci şuur mərhələsində, ikinci davranış mərhələsində. Yəni şuur mərhələsində, təfəkkür mərhələsində buna koqnitiv belə deyə müalicə deyirik. Bu koqnitiv mərhələdə insan öz təsəvvürünü aradan qaldırmalıdır. Çünki qeyd olunduğu kimi natamamlıq kompleksi insanın özü barəsində olan düşüncə və təsəvvürü ilə əlaqəlidir. Bu yanlış neqativ təsəvvür insan beynindən götürülməlidir. İlkin olaraq bunun üzərində işləməlidir. Hansı cəhətdən özünü natamam bilib bundan əziyyət çəkirsə və bu əziyyət onun psixoloji inkişafında, həyatına, davranışına təsir edirsə, o təsəvvür aradan getməlidir ki, davranış və aradan getsin, psixoloji inkişafda normal olsun. Deməli, bunun üzərində necə işləmək lazımdır? İndi bir xülasə bunun üzərində toplanır. İnsan o nədən əziyyət çəkir? Hansı cəhət özündə naqis bilir? Onu tapmalıdır. Onu tapandan sonra onu aradan qaldırmaq üçün çalışmalıdır. Lazım olan sözləri deməlidir. Ümumiyyətlə, özünə deməlidir ki, hamının bir qüsuru var. Elə qüsursuz bir adam göstər. Yoxdur, tapa bilməyəcək. Ən dahi şəxslər gedək, həyatını oxuyaq, həyat hekayələrini, avtobioqrafiyalarını oxuyaq. Hamısının problemi olub. Özünə bu cür yanaşsın. Məsələni bu cür ələ alandı. Yəni, ideal insan yoxdur. Mən də istisna deyiləm. Hamı kimiyəm, hamı mənim kimidir. Bu fikri özünə təlqin eləməlidir. Çünki natamamlıq kompleksində bu cürdür ki, hamı məndən üstündür, mən hamıdan aşağıyam. Və yaxud da əksəriyyət məndən üstündür. Ancaq özünə bunu başa salmalıdır ki, mən hamı kimiyəm, məndən üstün yoxdur. Bir insanın mümkündür bir cəhətdən üstün cəhət olsun, digər cəhətdən qüsurlu olsun. Məndə bu cəhətdən natamamlıq varsa, digər cəhətdən mən tam kamil bir insanam. Ümumi götürəndə mən kamil insanam, ümumi götürəndə mən tamam insanam, hamı kimiyəm. Bu fikri özünə yeritməlidir. Sonra o natamamlıq nə ilə əlaqəlidirsə, onun natamamlıq olmamağına, bunun həyatda fəaliyyətinə mani olmamaq üçün onun üzərində işləməlidir. Məsələn, bu insan deyir ki, yeni bir vəzifə buna tapşırırlar. Bu insan deyir ki, yox, mən bazarmaram, onsuz mənim əlimdən iş gəlmir. Özünə deməlidir ki, nəyə görə sənin əlindən iş gəlmir? Sən o işə layiqsən, sən o işi görəcəksən və səndə alınacaq. Bunu insan özünə başlamalıdır, təlqin eləsin. Yəni, birinci düşüncəsini bu insan dəyişir. Ondan sonra kiçik uğurlardan insan özü üçün bir dəstək kimi, psixoloji dəstək kimi istifadə eləməlidir. Hansı bir kiçik bir iş alındı, insan natamamlıq kompleksində tutulubsa, böyük işində kiçik görür. Yox, bu nə idi, böyük bir şey deyil ki, bunu hamı eləyər. Yox, bu cür baxmasın, desin, yox, bunu hamı eləməz. Sən eləmirsənsə, bu uğurdur. Bunu hər adam eləyə bilməzdi. Sənin şəraitində olan insanlar heç eləyə bilməzdi. Çünki sən bu şəraitlə, bu, məsələn, maddi, texniki, bazayla, ancaq bu işi gördün, bu böyük bir işdir. Bu cür özünə dəstək versin. Öz həyatında etdiyi uğurlu işləri xatırlasın. Bunları negativə köklənməsin. Bu cür insanlar azan negativə köklənir. O pozitiv işlərini, pozitiv hərəkətləri, uğurlu addımla bunları düşünsün. Bunlar artıq insana güc-qüvvət verəcək. Sonuncu mərhələ davranış mərhələsidir. Davranış mərhələsi ondan ibarətdir ki, nədən çəkinirsə o işi eləsin. Bir iş tapşırırlar, orada uğur əldə edəcək, çox irəli gedəcək. Hər hansısa bir maddi cəhətdən, elmi cəhətdən fərq eləmir. İstəyir ki, orada geri çəkilsin. Yox, gedib onu eləsin. Auditoriyada oturub, deyir, mən yaxşı danışa bilmirəm, başqaları kimi natiqli qabiliyyətim zəifdir. Bu natamamlığını insan düşünür və sual vermir. Orada məcbur eləsin, sual versin. Bəli. O şeydən ki, çəkinir onu etsin davranışlarında ancaq irəli, ancaq irəli, yavaş-yavaş natamamlıq kompleksinin aradan getməyinə bu səbəb olur. Deməli, düşüncəsi üzərində, təsəvvür üzərində işləyir, bir də davranışları üzərində işləyir. Bir məsələni də deyil. Natamamlıq kompleksi bir ay həll olunmur. İki ayə də həll olunmur. Üç ayə də həll olunmur. Bəzi insanlar var ki, bu kompleksi aradan aparmaq üçün bir il işləməlidirlər. İki il işləməlidirlər. Bəzilər elə dünyaca tanınmış elə psixoloqlar olub ki, özləri etiraf edirlər ki, 10 il bəzi insanlar üzərində işləmək lazımdır ki, natamamlıq kompleksi aradan geçsin. 15 il üzərində işləmək, öz etirafları, öz praktikalarında deyir ki, bu qədər vaxt lazımdır ki, bəzi natamamlıq kompleksləri üzərində insandan insana dəyişir. Elə insan var ki, 1-2 ilə aradan apara bilər, 6 ay aradan apara bilər, bəzi insanlar var 10 il aradan apara bilər. Ancaq o belə bir deyim var, yəni ora qoyulan o zəhmətlərə dəyər. Yəni, o kompleks aradan getməz. Bir məsələ də, mühüm bir məsələdir, onu qeyd edeyim ki, bu komplekslə mübarizə apara-apara insan uğur əldə edir. Bu, mühüm bir faktdır. Belə deyil ki, o kompleks aradan gələndən sonra insan inkişaf edəcək. Yox, onunla mübarizə apara-apara insan özü uğur qazanır. Əsas
insanın qorxu hissini keçirməyi deyil. Əsas nədir? Qorxaq davranmamağı. Və uğur da qorxaq davranmamağı. İçəridə mümkündür qorxu keçirsin, içəridə mümkündür özünü natamam hiss eləsin. Ancaq əsas məsələ nədir? Sən davranışda ortaya nə qoydun? Uğur da o insanlara gəlir ki, o davranışda, hərəkətdə nə ediblər? Əsas o deyil ki, yəni sənin içində nə keçirsin. Mümkün deyil, insanlar özünü şücaətli hiss eləyir, ancaq qorxaq kimi davranırlar. O insanlar uğursuz olacaqlar. Uğurlu olacaq ki, baxmayaraq ki, qorxur, baxmayaraq ki, özünü natamam bilir, problemi var, kompleksi var, psixoloji əziyyət çəkir. Bu insan hərəkət eləyir, irəli gedir. Özündən mübarizə. Bu insan uğur qazanır.